Buradan bəzi müəllimlərə səslənmək istəyirəm. Hansı ki 3 ay yay boyu dayanmadan az yaşlı uşaqlara dərs keçirlər ha. İndi o abituriyentləri qoyduq qırağa. Bax nə olub? Bu uşaqlara niyə zülm edirsiniz? Hətta ola bilər, valideynin bəlkə başı çıxmır, valideyn anlamır, elə bilir ki, ancaq oxumaq, fasiləsiz oxumaq yaxşıdır. Bəs sizə nə olub? Siz niyə izah eləmirsiniz ki, tətil təhsilin çox önəmli bir parçasıdır və istirahət eləməyən uşaq gələcəkdə geriləyəcək və öz gücündən tam istifadə eləyə bilməyəcək. Ay əziz həmkarlar, xahiş edirəm, yay tətilinin artıq son ayındayıq, son ayında. Bu uşaqlara imkan verin. Əziz valideynlər, elə siz də bir ay fasilə verin. Heç olmaya 2 həftə fasilə verin və valideynlər o 2 həftəlik, 1 aylıq ödənişi də uşaqların istirahətinə xərcləyin. Qoyun onlar əylənsinlər, biraz həyatlarına maraq gəlsin ki, sentyabrda dərsə qayıdanda daha bol enerji ilə qayıda bilsinlər. Əzizlər, sizin də rəyləriniz önəmlidir, gözləyirəm.